mən axır ki sizinlə görüşə bildik. Sizin suallarınıza cavab verməyə çalışacağam. Çünki mənə çoxlu suallar ünvanlanır. Avropa ilə bağlı, Almaniya ilə bağlı necə gəlmək olar? Ən sevimli sualdır. Burada həyat necədir? Gəlməyə dəyərmi? Hansı yollarla gəlmək olar və s. Mən də çalışacağam ki sizə bu suallara cavab verim. Burada gördüklərim, eşitdiklərim, təcrübələrimi sizinlə bölüşüm. Avropadakı həyat yaxşıdır, normaldır. Siz özünüzü rahat və azad hiss edirsiniz. Amma gəlməklə bağlı, gəlməyə dəyərmi deyirsəniz əgər, əgər sizin məqsədiniz varsa, əgər siz qarşınıza məqsəd qoymuşsunuz ki, nəsə edə biləcəksiniz, özünüzü inkişaf etdirə biləcəksiniz, təhsil alacaqsınız, o zaman təbii ki, gələ bilərsiniz. Amma miqrant olaraq gəlmənizi istəməzdim, çünki miqrant o deməkdir ki, siz yerinizdən, yurdunuzdan olmuşsunuz. Amma təhsillə bağlı mütləq gəlməyinizi istəyirəm. Xüsusən gənclər üzümü tuturam. Təhsillə bağlı mütləq gəlin, təhsil almağa çalışın. Təhsil olmasa belə burada bir çox proqramlar var, layihələr var. Siz o layihələrdə iştirak eləməyə çalışın. Avropa ölkələrində bu arada təhsil pulsuzdur. Siz bundan istifadə edə bilərsiniz. Avropa ölkələrinin bir çoxunda təhsil pulsuzdur. Çexiyadan tutun Hollandiya qədər, Avstriya və s. Almaniya da daxil. Yəni, burada təhsil pulsuzdur. Önəmli olan sizin istəyinizdir və dil biliklərinizdir. Hər dil biliyiniz varsa, ki buna öncədən aşağı siniflərdən başlayın ki, dil öyrənməyə, ondan sonra sizə asan olsun. Dil bilikləriniz varsa, sonra oxumaq sizin üçün çox asan olacaq. Onun maddi tərəfinə gəlirsə əgər, mən burada bir çox təşkilatlar var və proqramlar var ki, siz orada iştirak etməklə stipendiyalar qazana bilərsiniz, grantlar qazana bilərsiniz. Ona görə lütfən o həvəsiniz ölməsin. Siz mütləq gəlmək istəyin, yollar tapılar. Əsas olan odur ki, sizin istəyiniz olsun. İstəyi olduqdan sonra hər şeyi həyata keçirmək olar. Dağları Fərhad kimi yara bilərsiniz. Əsas odur ki, istəyiniz olsun. Valideynlər sizin arxanızda durmalıdır. Valideynlərə müraciət edirəm. Lütfən övladlarınızın arxasında durun. Əgər bax, bu Avropa ölkələrindəki kimi rahat və inkişaf etmiş bir ölkədə yaşamaq istəyirsinizsə, təhsillə ciddi maraqlanın. Övladlarınızın təhsilə maraqlandırın. Ailə qurmasını, ərə getməsini maraqlandırmayın. Bu hər zaman var və mümkündür. Mümkün olmayan hər zaman təhsil almaq imkanıdır. O imkanı əldən buraxmayın. Çünki prioritet məsələ sizin üçün dünyaya uşaq gətirmək olmayacaq, nəvə görmək deyil. Prioritet məsələ o görmək istədiyiniz nəvəyə nə verəcəyinizdir. Öncə bunu düşünün. O uşağa nə verə biləcəksiniz? O nəvə də Azərbaycandan qaçmaq istəməməsi üçün mütləq təhsillə maraqlanın, lütfən. O təhsil çox önəmlidir və burada yüzlərlə proqramlar var ki, o proqramların köməyi ilə, o təşkilatların köməyi ilə maddi heç bir çətinlik olmadan təhsil ala bilərsiniz. Başqa bir yolda Avropa ölkələrinə gəlmək üçün əgər öncə bir gəlmək, bir baxılmaq, bir buradakı həyat şəraiti ilə tanış olmaq istəyirsinizsə, bu volontyor proqramlarıdır. Bu sizin dünya görüşünüzə çox ciddi təsir edəcək, sizi dəyişəcək, inkişaf etdirəcək, dünya görüşünüzü genişləndirəcək. Bu çox-çox önəmlidir. Çox maraqlı volontyor proqramları var. Orada siz həm yüngül işlərlə məşğul olursunuz, həm də müxtəlif sahələrlə tanış olursunuz, Avropanın həyatı ilə tanış olursunuz. Avropada bax, o gəlməyə dəyərmi məsələsi var. Orada ilk öyrənəcəyiniz məsələ qanunların nə qədər ali olduğunu tanış olacaqsınız. Çünki postsovet ölkələrindən, xüsusən Azərbaycan kimi ölkələrdən, rüşvətə meyilli ölkələrdə bir 10 manat verim, 50 manat verim burada hər hansı işimi düzəldim, elə şeylər yoxdur. Gəldiyiniz ölkədə ən böyük çətinliyiniz məsələ buna öyrənmək, buna alışmalı olduğunuz olacaqdır. Bunu öyrəndinizsə qalan məsələlər azaldı. Dili bir daha deyirəm, öyrənməyə çalışın. Volontyor proqramlarında iştirak edə bilərsiniz. İşlə bağlı gələ bilərsiniz. Almaniyanın
Avropanın ümumiyyətlə Amerikanın yaşıl kartına alternativ olaraq mavi kartı var. Orada yetər ki, siz yaxşı mütəxəssis olasınız. Dil biliklərinizi burada öyrənə bilərsiniz. Məsələn, alman dilində isə A1, yəni A1 səviyyəsində bilsəniz yetər, gəlin burada kurslarda təkmilləşdirəcəksiniz dilinizi və önəmli olan sizin yaxşı mütəxəssis olmağınızdır. Və təbii ki, başqa bir yolda miqrant olaraqdır. Yenə deyirəm, miqrantlıqla gəlmənizi istəməzdim, çünki miqrantların da öz çətinlikləri var. Siz çox vaxt itirmiş olacaqsınız, xüsusən Almaniya kimi ölkədə, almanlar kimi dəqiq və bürokratiya meyilli bürokratiya meyillikləri dəqiqliklərindən irəli gəlir. Çox uzun çəkəcək hər şey. Ona görə önəmli olan öncəki bax bu 3 yola başvurmağınızdır. Mən hər şey haqqında daha geniş və daha dəqiq məlumatları verəcəm, amma növbəti video görüşlərdə siz mənim YouTube-dakı kanalımı izləyin. Bugünlük hələlik bu qədər. Sizi gördüyümüzə çox şadam. Görüşərik.